Bir müddət əvvəl Ermənistanın baş naziri Nikol Paşinyan kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının fəaliyyətində rəsmi İrəvanın iştirakının dondurulması ilə bağlı fikir bəyan etdi. Həmin açıqlamanın üzərindən xeyli zaman keçməsinə baxmayaraq, Paşinyan hökuməti rəsmi qaydada təşkilatdakı üzvlüyünü davam etdirir. Ermənistan baş nazirinin açıqlamalarına münasibət bildirən Rusiya Xarici İşlər Nazirliyinin rəsmisi Mariya Zaxarova isə siyasətçilərin bu mövzu üzərindən əslində spekulyasiya etdiklərini bildirdi. Bəs maraqlıdır, Paşinyan dediyi kimi həqiqətən təşkilatdakı iştirakına son vermək istəyirsə, nəyi gözləyir? Dəfələrlə demişik ki, KTMT dövlətlərin könüllü qoşulduğu strukturdur. Ona görə də iştirakçı ölkələrə komanda inzibati təzyiq sistemi yoxdur. Qarşılıqlı hörmət əsasında dialoq var. Heç kim heç kimi güc yolu ilə saxlamır. Niyə erməni siyasətçiləri illərdə bu mövzuda spekulyasiya edirlər? Problem nədir və nədədir? Rusiya rəsmisinin fikirləri bir sıra məqamları ortaya çıxarır. Belə ki, strukturun nizamnaməsinə uyğun olaraq ən geci 6 ay əvvəl istənilən üzv dövlət rəsmi müraciət əsasında təşkilatdan çıxmaq hüququna malikdir. Üzvlüyə xitam təşkilatın ali orqanı kollektiv təhlükəsizlik şurası tərəfindən təsdiq edilmiş müvafiq əsasnamə ilə verilir. Bəs Paşinyan verdiyi açıqlamalardan başqa bu istiqamətdə nə üçün real addımlar atmır? Paşinyan o təşkilatda qalmaq şərtini alverə çevirib. Paralel qərblə də müzakirə edir, amma çox da konkret bir işlər görülmür. Kollektiv müqavilə üzvü qalsa, qərb ölkələri buna həddindən artıq geniş hərbi yardım göstərə bilməyəcək. Ermənistan da indi iki güc mərkəzlərin arasında çalışır, çıxış yolu tapsın. Çox güman ki, ciddi nəsə dəyişikliklər baş verməsə, Paşinyan elə həmin oyunu davam eləyəcək, çıxıram, çıxmıram və çalışacaq konkret hansısa bir güc mərkəzi garantiya verməsə çalışacaq və belə ortada iki tərəfi də şantaj eləməklə vəziyyəti havada saxlamaq. Konkret qərar qəbul eləməmək. Qərb sözsüz ki, təzyiq göstərir ki, kollektiv müqaviləsindən də çıxsın və Rusiya bazası da Ermənistanı tərk etsin. Amma bugün reallıq ondadır ki, nə baza çıxır, nə kollektiv müqaviləsindən Ermənistan çıxır, nə də Rusiya sərhədçiləri də tam öz arasından çıxarmır. Rəsmi baxsaq, Ermənistan Rusiya ilə çox geniş hərbi əməkdaşlığı davam edir. Maraqlıdır. İrəvanın kollektiv təhlükəsizlik müqaviləsi təşkilatındakı üzvlüyünə rəsmi qaydada son verilərsə, bu ölkənin ərazisindəki Rusiya hərbi bazası və sərhədçiləri Ermənistanı tərk edəcəkmi? Bu kollektiv müqaviləsinə heç bir aidiyyəti yoxdur. Bu ayrıca iki dövlətin arasında bağlanmış sazişin əsasında bu baza fəaliyyət göstərər. Nə baş verə bilər? Ermənistan kollektiv müqaviləsindən çıxır, Rusiya bazası Ermənistan ərazisində qalır. Bu mümkündür. Tərsinə kollektiv müqaviləsini tərk etməmiş Ermənistan şərt qoya bilər ki, Rus ordusu Ermənistan ərazisini tərk eləsin. Hələli proses natamamdır. Sərhədçilər Zvartnots aeroportunu tərk ediblər və Ermənistan-Azərbaycan sərhədini tərk ediblər. Ermənistan-İran sərhədində və Ermənistan-Türkiyə sərhədində sərhədçilər qalıb. Bu ayrıca bir sazişdir. Digər tərəfdən Ermənistan kollektiv təhlükəsizlik müqaviləsi təşkilatındakı fəaliyyətini dondurduğunu bəyan etməklə əslində üzvü olduğu strukturun nizamnaməsinə uyğun davranmır. Belə ki, sənəddə dondurulmaq termini yoxdur və həmin açıqlama strukturun nizamnaməsinə ziddir. Ermənistanın belə ziddiyyətli məqamlara yol verməsi isə şurada təmsil olunan dövlətlər tərəfindən məsələnin səsə qoyulması ilə İrəvanın təşkilatdakı fəaliyyətinin dayandırılmasına şərait yarada bilər. Ancaq indiki vaxtda bu o qədər də mümkün görünmür. Bunun üçün həm də Paşinyan Ermənistana bloklara qoşulmayan neytral dövlət statusu qazandırmalıdır.